İmamət bir əhddir. Deyir, İzibtala İbrahim Rabbuhu bi kelimatin fəətəmməhunna qala inni ca'iluka linnasi imama. Allah İbrahimi imtihan edəndən sonra dedi, biz sənə imaməti veririk. Qala min zurriyyəti, Həzrət İbrahim dedi, mənim zürriyyəmə, nəslimə də, övladlarıma da bu veriləcək. Qala la yanalu əhdiz zalimin. Bu əhdim zalimlara yetişməz. O övladların ki, günah əhli olacaqlar, məhsum olmayacaqlar, onlara bu imamət verilməyəcəkdir. Görün, Allah imamət məqamını digər bir ifadə ilə əhd təbiri ilə onu ifadə edir. İmamət Allahla bağlanan bir əhddir. O əhddən irəli gələn məsuliyyət, vəzifə nədən ibarətdir? Bütpərəstlərə qarşı vuruşmaq. İstər bu bütlər daşdan, kəssəkdən olsun, istərsə canlı bütlər olsun. Yadınıza gəlir, Peyğəmbərimiz dəfələrlə eşidibsiniz. Məkkəni fəth edəndən sonra Həzrət Əliyə dedi, gəl çıx o bütləri sal canan. O bütləri qır canan. Başqasına demədi. Niyə Peyğəmbərimiz o qədər sahabələr var idi, müsəlmanlar var idi, yenicə müsəlman olmuşlar var idi. Onlara demədi ki, qalxın o bütləri qırın. Yox. Bu əhd, imamət əhdidir. Bu bütləri yalnız və yalnız Allahın elçiləri qırırlar. Digərləri də onların yolunu getsə, o bütlərlə mübarizə apara bilər və o bütlərə qarşı çıxa bilər.